COVID-19 pandemiyasını geridə qoyan dünya, indi isə xərçəngə yoluxma hallarının artması səbəbindən xərçəng pandemiyasından danışır. Bu barədə mütəxəssis doktor Murad Kəsər danışıb. Xərçəng xəstəliyinə tutulma halları artıb və bu xərçəng pandemiyasına bənziyir. Müsbət tərəfi də odur ki, tətbiq edilən müalicədəki irəliləyişlər uğurlu nəticələr verir. Qeyd edək ki, 2020-ci ildə 20 milyon xərçəng diaqnozunun qoyulduğu açıqlanıb. Mütəxəssisin sözlərinə görə artım bu sürətlə davam edərsə, 2050-ci ildə bu rəqəmin 40 milyon olacağı proqnozlaşdırılır. Məlumatlığın artırılması, müntəzəm müayinələrin aparılması ilə itkiləri azaltmaq və müalicə sürətini artırmaq olar, deyə həkim vurğulayıb.